Hoş gördük sizleri, hörmətli can güdən izləyiciləri, bizim daimi tamaşaçılarımız. Çox ümid edirəm ki, hər kəs yaxşıdır. Hər gün sizin, sizlərin evinə qonaq gəlməyi bizi də həyəcanlı edir və istəyirik ki, daha maraqlı edək, daha yararlı edək və bu günləri də çox gözəl bir maraqlı mövzu, aktual mövzudan danışacaq, arıqlamadan danışacaq, arıqlama cərrahi yolundan arıqlamadan danışacaq. Ona görə mütləq olaraq bizi izləyin. Studiyamızın qonağı Livanadaya Hospitalının bariatrik cərrahı, uzman doktor Ömər Avlanmışdı. Çox hoş gəlmişsiniz. Hoş bulduk. Teşekkür ederim programınıza tekrar davet ettiğiniz için. Necəsiniz? Yaxşısınız? Çok iyiyiz. Bu ayki Bakü seyahatimizin 3. günündeyiz. Yarın gene hasta görüşmelerimiz ve işlemlerimiz var. Sonra dönüyoruz. Önümüzdeki ay yine burada olacağız. Ama biz sizinle söhbət ettik. Siz söylediniz ki, çoxlu balon edenler var. Yani bir insanlarda bir maraq var. Hakikaten bu balon söhbətini şəxsən mən bu işlerle çok da maraqlanmadığıma göre belki de balon söhbətini mən bir il yarımdır eşidirəm. Ama ki görürsünüz ki insanlarda maraq var. Daha çok kadınlar müraciət edir yoksa kişiler? Ya şöyle, obezite zaten kadınlarda daha çok, onu biliyoruz. Dünyada böyle. Azerbaycan'da da bu şekilde, Türkiye'de de kadınlarda daha çok görülen bir hastalık. Biz mide balonunu tam morbid obez olmamış, yani yaşamı tehdit eden bir kilo fazlalığı olmayan hastalarda 10, 15, 20 arası kilo verebilmek için uyguluyoruz. Henüz daha cerrahi sınırına gelmemiş hastalarda. Ve maalesef özellikle pandemiden sonra bu yani kilo fazlalığı, yani yüksek kilolu veya obez dediğimiz şahısların oranı arttı ve dolayısıyla mide balonu için başvuruların biz arttığını pratiğimizde gözlemliyoruz. Hansı daha risklidir? Balon, mide balonu yoksa mide küçültme ameliyatı? Şöyle, her ikisi de aslında farklı hasta grupları için önerilen tedavi yöntemleri. Biz mide balonunu henüz daha obez, yani morbid obez olmamış, vücut kitle indeksi 40-35'in üzerine çıkmamış hastalarda mide balonunu uyguluyoruz. Eğer obezitenin derecesi artık mide balonu gibi egzersiz, spor, diyetle çözülemeyecek bir orandaysa o zaman onlara cerrahi tedavi öneriyoruz. Aslında tabii ki cerrahi tedavinin riskleri biraz daha fazla çünkü mide balonu cerrahi bir tedavi değil, herhangi bir kesi yok, anestezi yok, endoskopi yok. Yani 10 dakikada uygulanan bir kapsül şeklinde bir balonun yutturulmasıyla midede şişirilmesi esasına dayanan bir yöntem. Fakat bazı hastalarda yeterli de olmuyor. Yani morbid obez hastalarda biz yani ufak bir riski olsa da ameliyat daha doğru bir tedavi olarak sunuyoruz hastalarımıza. Aydınlığı teşekkür ederim. Ama ben geçen defa da söylediniz, o kapsül balonların da formaları var. Yani farklı var. Ve sizin dedikleriniz hatta sedasiya etmeden de böyle bir tablet şeklinde uda bile. Evet. Yani bunlar neyle farklanır? Keyfiyetinde mi fark var? Yani neçe vaxtdan sonra sorulur bu kapsullar? Şöyle, mide balonlarının asıl etki mekanizması midede bir hacim oluşturmak. Hı-hı. Aslında mideyi biz biraz kandırıyoruz. Yani bir gıda gibi algılıyor mide ve beyne açlık sinyallerini daha az yolluyor. Ve ikinci etki mekanizması da orada yer kapladığı için daha az porsiyonla doyma hissini hasta hissediyor. Balonların ortak etki mekanizması bu şekilde. Fakat hangi balon neden farklı balon tipleri var? Bu uygulanış yoluyla alakalı, işte midede kalış süresiyle alakalı. Ve daha önce biz yani 25 yıldır endoskopik balonlar uyguluyoruz. İşte 6 aylık balonlar uyguluyorduk önceden. Sonra 1 yıllık balonlar çıktı. Ayarlanabilir balonlar. Onu da halen daha uyguluyoruz. Şimdi de son yıllarda en revaçta olan, büyük bir inovasyon bence, endoskopi gerektirmeyen, anestezi gerektirmeyen, hatta damar yolu bile açmıyoruz hastaya. Kapsül, yutulabilir mide balonları çıktı. Bu çok büyük bir kolaylık. İşlem süresi çok kısa. Anestezi almadığı için bir anestezi riskini hastaya yüklemiyoruz. Endoskopi gerekmiyor. Ve en büyük özelliklerinden biri de
çıkarılması gerekmiyor bu balonun. Mide içerisinde 4-4,5 ay sonra kendiliğinden açılıp doğal yollarla vücuttan atılıyor. Dolayısıyla balonların etki mekanizması aslında ortak. Fakat teknolojinin gelişmesiyle yapılan Ar-Ge çalışmalarıyla daha kolay uygulanma, daha kolay, daha rizikosuz uygulanma şeklinde çeşitlere ayrılmış durumda. Yani bak 4 ay kaldı ve hasta, ümumiyyətlə pasiyent yemek yemir, arıqlayır, kilo vermiş olur. Yani mədəni biz bir balaca aldı. Bu 4 aydan sonra ne baş verir? Evet, en çok karşılaştığımız sorulardan birisi bu. Hatta bazı hastaların bir korkuları var. İşte ben balonu taktıracağım, 15 kilo vereceğim. Çıkarınca 20 kilo alır mıyım veya eski kiloma döner miyim? Bunun tabii çalışmaları yapılıyor. Tekrar kilo alan hasta oranı %30-35'lerde. Yani aslında balon uygulanan ve yeterince kilo vermiş hastaların %70'i geri kilo almıyor. Neden? Çünkü hem o 4-4,5 ayda beslenme düzenini artık bir değiştirmiş oluyor hasta. Daha sağlıklı, daha küçük porsiyonlarla besleniyor. Daha az acıkıyor. Bunu da hayatının diğer balonsuz kısmına devam ettirirse geri kilo almıyor. Fakat %30 bir hasta da tekrar geri kilo alım riski var, alabiliyor. Tabii bunda önemli olan hastanın balon aslında ona bir şans veriyor. Yani 15-20 kilo verdiriyor, artık orada kalmak hastanın elinde. Beslenme düzenini değiştirmesi lazım, egzersiz yapması lazım. Asıl önemli noktalardan biri de 15-20 kilo veren hastanın var olan insülin direnci düştüğü için daha az acıkması oluyor daha sonra. Dolayısıyla kilo almama riski bence %60-70 güzel bir oran. Tekrar kilo almaktan korkmamalı hastalar, balon uygulanan hastalar. Ümumiyyətlə, neçə kilo vermək olur bu balon edən əməliyyatı olunan proseduru belə deyək? Yani bu kilo verimi hastadan hastaya değişmekte. Yani hastanın yaşıyla orantılı, mevcut kilosuyla orantılı, yandaş bir hastalığı var mı onunla orantılı. Yani bizim asıl hedefimiz hastaların total kilosunun %15-20'sini kaybetmesini, o kiloyu vermesini sağlamak bizim asıl hedefimiz. Siz daha çok ümumi, sizin təcrübəniz maraqlı gəldi. Ümumiyyətlə, təqribi olarak hər bir cərrah bilir ümumi nə qədər əməliyyat edib. Bu balon əməliyyatı nə qədər etmişsiniz və hansını daha çox etmişsiniz? Mədə kişiltmək yoxsa balon? Şimdi 2004'ten beri ben mide balonu uyguluyorum. Yaklaşık 18 yıldır mide balonu uygulaması yaptık. 3000'in üzerinde bir mide balonu uygulamamız var. 2010 yılından beri de obezite cerrahisiyle yoğun ilgilenmekteyim, mide küçültme ameliyatlarıyla. Yani dünyanın her yerinden hastaya hizmet verdik. 4000'in üzerinde de bir mide küçültme ameliyatı serimiz var. Bunları da zaman zaman makaleler yazıp tıbbi dergilerde yayınlıyoruz. Dolayısıyla bu obezite cerrahisinde tecrübe çok önemli. O tecrübeye de sahip olduğumu düşünüyorum. Dolayısıyla bu da sonuçlarımıza yansıyor. Çok teşekkür ederim. Hörmətli tamaşaçılar, qeyd edim ki, studiyamızın qonağı Livbanadaya Hospitalının bariatrik cərrahı operator doktor Ömər Avlanmışdır. Ümumiyyətlə, bariatrik cərrahiyə deyirik, bariatrik cərrah. Əməliyyat necə keçir? Bax, indi kimsə deyir, qorxu var, amma deyir, kilomu da ata bilmirəm. Yəni, bu dilema qarşısında qalan insanlar var. Yəni, arzularına çata bilmir, amma həm də istəyir. Onlara nə demək istəyirsiniz? Əməliyyatın gedişi necədir ümumiyyətlə? Matematik yapmalarını istiyorum ben hastalardan. Yani obezite riskli bir hastalık. Yani dünyada şu son yıllarda yaşadığımız pandemi, Covid pandemisinden hayatını kaybeden kişilerden daha fazla obezite ve obeziteye bağlı hastalıklardan yaşamını kaybeden insanlar var dünyada. Yani aslında obezite de bir salgın ve giderek hem şiddeti hem de obezite sayısı dünyada artış göstermekte. Artık genetik geçiş de olmakta. Yani eskiden biz küçük kilolu çocuklar görmezdik. Şimdi görüyoruz yani çok kilolu çocuklar daha küçük yaşta başlıyor obezite. Dolayısıyla bir hastalardan ben matematik yapmalarını istiyorum.
Obezitenin, yani bir morbid obezitenin, ameliyat sınırına gelmiş obezitenin riski 10'sa, obezite cerrahinin riski inanın 1. Yani artık teknoloji gelişti. Bizim ameliyat yaptığımız gereçler, teçhizatlar çok gelişti. Ameliyat süreleri kısaldı. Biz bundan 10 yıl, 15 yıl önce bu ameliyatlar 3 saat, 4 saat, bazen 5 saat sürüyordu. Şimdi artık 1 saatte bu ameliyatlar bitiyor. Laparoskopik cihazların da her geçen yıl gelişmesiyle artık zirveye yaklaştı diyebilirim. Yani asıl bu teknolojinin gelişmesinin obezitedeki hedefi riski azaltmak. Riski nasıl azaltıyoruz? Hem ameliyat süreleri kısaldı. Ameliyatta kullandığımız malzemelerin özellikleri gelişti. Stapler teknolojisi dediğimiz, yani mideyi kesip zımbalayan bu teknolojik aletlerin, onların gelişmesiyle bu ameliyatlar artık güvenli. Yeter ki doğru hastayı, doğru hastanede, doğru teçhizatlarla ve deneyimli bir hekim yapsın. İnanın çok güvenli bu ameliyatlar. Baxın, indi sizə tamaşaçılar izləyir və gəlmək istəyirlər, amma bəziləri də deyir ki, tamam, Ömər doktor İstanbulda çalışırsınız da siz. Yəni evet. Orada da çox məşğuldur. Biz əməliyyat eləyəcək, sonra keçib çıxıb gedəcək ölkəsinə qayıdacaq. Yəni xəstə nəzarəti Azərbaycanda, Bakıda necə baş verir sizdə? Şöylə, obezite cərrahisi bir ekip işi. Burada zaten ekibimizi biz oluşturduk. Bu ekiptə kimlər var? Bariatrik cərrah var. İkinci bir bariatrik cerrah asistanımız var, diyetisyenimiz var, endokrinoloğumuz, kardiyoloji doktorumuz, göğüs hastalıkları, anestezi, biz burada bir takımız. Dolayısıyla ameliyatı yapıp hastayı bırakıp gitmiyoruz. Sonuçta hastalarımızı taburcu ettikten sonra İstanbul'da işlerimize devam ediyoruz. Fakat artık mesafeler kısaldı, 3 saat sonra buradayız. Bir uçağa biniyorsunuz, geliyorsunuz. Fakat benim ekibim bu hastaların takibini yapmakta burada ve her gün, her an bana rapor etmekte. Ve bir ciddi bir sorun riski ortadan kalktıktan sonra biz zaten İstanbul'da işlerimize devam etmeye gidiyoruz. Ve her ay ritmik olarak belli tarihlerde, ayın ortasında bir hafta, 5 gün, 6 gün, bir hafta burada bu işleri obezite cerrahisini yapıyoruz. Və bunun üçün öncədən mütləq olaraq, ümumiyyətlə, qəbula necə gəlir? Pasiyent gəlir, siz həmən görüşürsünüz və əməliyyat istəyirsə necə baş verir bu sizdə? Bizim buradakı sistemimizdə genəldə bir önceki ay görüşdüyümüz hastayı bir sonraki ay hazırlıyoruz. Çünki obezite cerrahisi aceleye gelecek bir ameliyat deyil. Yani bir ayda yani, kök gezeceksiniz mesela. Hastamızla görüşüyoruz, neye ihtiyacı olduğunu belirliyoruz. Detaylı ölçümlerini yapıyoruz. Sonra bir tedavi seçeneği sunuyoruz hastamıza. Obezite cerrahisi tedavisi seçeneği sunduğumuz hastalarımız bir sonraki ay, bu ay içerisinde işte tetkikleri yapılıyor, check-up yapılıyor, psikoloğumuz görüyor, diyetisyenimiz görüyor, bir beslenme eğitimi veriliyor. Bazı hastalar işte sigara içiyorsa sigarayı bırakmaları sağlanıyor. Alkol sorunu olan hastaların alkol kullanımı azaltılması sağlanıyor. O bir aylık süre bizim ameliyata hazırlık sürecimiz çok önemli. Önümüzdeki ay geldiğimizde hazır bir hasta, işte bütün tetkikleri yapılmış. Tam normal da bu. Varsa bir problemi, biz ameliyat öncesi endoskopi yapıyoruz mutlaka. Bazı hastaların midesinde gastrit, ülserler oluyor. Endoskopiyi daha erken yapıyoruz ki bir sorun varsa ameliyat zamanına kadar tedavi yapılsın diye. Dolayısıyla o bir aylık sürede hastayı biz hem mental olarak hem de tıbbi olarak hazırlıyoruz. Sonraki ayda ameliyatını yapıyoruz. Bəs, məsəl üçün, pasiyent əməliyyatdan sonra normal hayatına nə zaman qayıdacaq, idman, yəni hər kəsi maraqlandırandı? Ameliyatta hastanede kalış süremiz 2 gecə. 2 gecə. Genellikle %90 hastamız 2 gecə sonra taburcu oluyor. Bazen 3 gecə yatırabiliyoruz, işte yaşı yüksek, kilosu yüksek hastalarda. Daha sonra evinde bir 2-3 gün istirahat öneriyoruz. Yani çok fazla fiziksel aktivite yapmamalarını öneriyoruz. Sonra 1. haftada, yani 7 gün sonra hastaların işine gönderebiliyoruz. Çok ağır kaldıran işte çalışan hastalarımız 1. aydan sonra çok ağır, istediği kadar kiloyu kaldırabilirler.
çok ağır mücadele sporlarını 3. aydan sonra izin veriyoruz. Fakat 15. günden sonra bisiklet, yüzme, 1. aydan sonra pilates, aletli pilates, fitness, koşu, bunlara kol egzersizleri, bacak egzersizleri, karın egzersizlerine 1. aydan sonra izin veriyoruz. Dolayısıyla nakavt süresi çok uzun bir ameliyat değil. Zaten ilk 3 saat ameliyattan sonra biraz ağrı oluyor. İkinci gün hastalar sanki çok ameliyat olmamış gibi sadece ufak yara yerlerinde biraz ağrıları oluyor. O yüzden nakavt süresi kısa olduğu için ve buna bizim ihtiyacımız var. Obez hastalar çok ağrı duymamalı, hı hı, çabuk ayağa kalkmalı ki işte obeziteye bağlı zaten mevcut riskleri ameliyatla bir kat daha artmasın. O yüzden hastalarımızı biz daha çabuk normal hayata döndürmek için çabalıyoruz. Ameliyatın müddeti ne kadardı? Ameliyat genelde ortalama 1,5 saat. 1 saat. Evet. Mide küçültme ameliyatı. Bypass cerrahileri 2 saat, 2 saat 15 dakika civarı sürmekte. Bypass ameliyatı hakkında danışardık. O hem de şekerli diyabetin müalicəsi için istifade olunabilir. Hem köklük hem diyabet hastalığı olanlarda. Şimdi biz obezite cerrahisini ana başlıkta ikiye ayırıyoruz. Kısıtlayıcı ameliyatlar, bunlar mide küçültme ameliyatı. Bir de emilim azaltıcı ameliyatlar, bunlar bypass cerrahileri. Bypass cerrahileri de kendi altında 5-6 çeşit ameliyata ayrılmakta. Birçok çeşit bypass var. Bypass kararı vermek çok önemli. Her hastaya, hasta mesela bazen diyor ki ben bypass istiyorum. Yani o şekilde bir uygulamamız yok. Eğer hastanın ihtiyacı bypass cerrahisi, emilim azaltıcı ameliyatsa onu uyguluyoruz. Bunlar genelde ki hangi hastalar? İnsülin kullanan diyabetli hastalar. Sweet eater dediğimiz sadece şekerli gıdalarla, tatlıyla beslenen hastalar. Veya çok ağır reflüsü olan, yemek borusunda reflüye bağlı harabiyeti olan hastalarda yine bypass cerrahisi öneriyoruz. Yani çok ince eleyip sık dokumak gerekiyor bypass kararı vermek için. Çünkü dünyada ve ülkemizde bariyatrik cerrahinin %75-80'ini mide küçültme ameliyatı oluşturuyor. %20 hastaya da seçerek ve nokta atışı yaparak karar vermek gerekiyor. Mesela için o deyirik, şekerin tam müalicəsi, yani bu bypass ameliyatından sonra diyabet kontrolü necə baş verir? Tabii tüm obezite ameliyatları bence metabolik ameliyatlar. Yani tüp mide küçültme ameliyatıyla da biz çoğu hastada diyabetin yok olduğunu görüyoruz. Eğer diyabeti çok ağır değilse, çok yüksek doz insülin kullanması gerekmiyorsa tüp mide ameliyatı da diyabeti yok etmekte. Fakat diyabeti orta ve ağır derecedeyse Roux-en-Y gastrik bypass gibi, mini gastrik bypass gibi, transit bipartisyon gibi bypass cerrahileri diyabeti gerçekten ortadan kaldırabiliyor. Diyabete bağlı komplikasyonların da gelişmesini önlüyor. Çok teşekkür ederim. O kadar maraqlı suallar var ve mövzuları müzakirə etdi. Vaxtımız çok azdı. Bir daha sizi studiyamızda gözləyirik. Mütləq olaraq gələn səfərinizdə. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, studiyamızın qonağı Liv Banade Hospitalının bariatrik cərrahı operator doktor Ömər Avlanmışdı. Studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Liv Banade Hospitalının uzman mama ginekoloqu doktor Aynurə Həmidovadır. Hoş gəlmişsiniz. Hoş gördüm. Aynurə xanım, biz sizinlə danışdıq ki, belə aktual mövzu müzakirə edək və qərara gəldik ki, riskli hamiləlikdən və yüksək riskli hamiləliklərdən danışaq. Ümumiyyətlə, o risk bildiyi hamiləlik, amma yüksək riskli bu kimlər aiddir? Bildiyiniz kimi hamiləlik qadın həyatının ən özəl, ən unudulmaz dönəmidir. Amma normal hamiləliklərlə yanaşı, biz riskli hamiləliklərlə də çox rastlaşırıq və bu hamiləlikləri idarə edirik. Yüksək riskli hamiləlik dedikdə, hamiləlikdən öncə ananın hər hansı bir xəstəliyinin mövcud olması və onun gətirdiyi risklər və yaxud hamiləlikdən öncə ananın hər hansı bir xəstəliyi olmaya bilər, amma hamiləlik dönəmində ortaya çıxan riskli durumlar, bu riskli durumlar uşağa və anaya aid olan vəziyyətlər ola bilər. Bu durumların gətirdiyi risklərin ana həyatı və uşaq həyatı üçün müəyyən
təhlükələri ola bilər. Hətta ananın və ya uşağın həyatı belə deyim də söz konusu ola bilər. Bunların yaratdığı təhlükəli durumların belə deyim hamilelikdə idarə olunması həkim üzərində çox böyük məsuliyyətdir. Və bunu riskli hamiləliklərlə hər belə deyim cərrah mama ginekoloqun yəni məşğul olması belə deyim əslində doğru bir yanaşma deyil. Yəni bu sahədə ixtisaslaşmış, bu sahədə təcrübəli olan mama ginekoloqlar məşğul olur. Yüksək riskli hamiləliklər dedikdə hansı hamiləliklər nəzərdə tutulur? Öncə ona baxaq. Bu anaya aid risklər ola bilər, uşağa aid olan risklər ola bilər və yaxud hamiləlik dövründə ortaya çıxan risklər ola bilər. Anaya aid olan risklər ananın birinci növbədə ananın çəkisi, onu deyə bilərik. Ananın çəkisinin artıq olması və yaxud aşağı çəkili olması bərabərində bəzi risklər gətirir. Ana çəkisinin aşağı olması, bədən kütlə indeksinin aşağı olması və yaxud ananın çox kilolu olması hamiləlikdə müəyyən belə deyim, xoşa gəlməyən durumlara səbəb ola bilər. Bunlar hansılardır? Ana çəkisinin aşağı olması, hamiləlik dövründə düşük doğum ağırlıqlı uşaqların doğulması, vaxtından qabaq doğuş, düşük təhlükəsi riskini artırır. Eyni zamanda ananın çəkisinin çox olması, yüksək olması, yəni obez analar, bu hamiləlik dövründə yüksək təzyiq, şəkər, bu hamiləlik dövründə də ortaya çıxa bilər. Bu təzyiq şəkər hamiləlikdən öncə var olub, hamiləlik dövründə daha da arta bilər, yəni daha da ağırlaşa bilər. Eyni zamanda hamiləlik zəhirlənməsi dediyimiz, yəni preeklampsiya, yəni hamiləlik dövründə 20 həftədən sonra özəlliklə ortaya çıxan yüksək şəkər, yüksək təzyiq, zülal, sidikdə zülal və yaxud onun daha da belə ağırlaşmış forması eklampsiya, yəni qıcolma tutmaları ilə gedən və hamiləlikdə hətta uşaq ölümü və ana ölümünə səbəb ola bilən çox kifayət qədər ciddi bir durumdur. Yəni bununla nəticələnə bilər. Yəni ananın çəkisi hamiləlik dövründə çox önəmlidir. Digər bir səbəb hamiləliyin hansı yolla əmələ gəlməsi. Yəni hamiləlik təbii yolla mı oluşub yoxsa yardımcı öyrənmə texnikləri ilə? Bundan əlavə hamiləlikdən öncə var olan xəstəliklər bizim üçün daha önəmli belə deyim qrupdur. Ananın hamiləlikdən öncə mövcud olan xəstəlikləri bizim üçün çox önəmlidir. Hamilə xanım ilk vizitə gəldiyində, yəni hamiləliyini bildi, artıq ilk həkim müayinəsinə gəldiyində biz detaylı anamnez alaraq, detaylı məlumat toplayaraq bu xəstələr haqqında məlumatlamış oluruq və uyğun ixtisas həkimləri ilə bərabər xəstəliyi aparmış oluruq. Məsələn, deyelim ki, ananın daha öncədəndən hər hansı bir revmatoloji xəstəliyi var və ana hamilə qaldıqdan sonra biz revmatoloqla bərabər yəni hamiləliyi aparmalıyıq. Yaxşı olar ki, mən xanımlara səslənərdim ki, xanımlar, özəlliklə yanaşı xəstəlikləri olan xanımlar hamilə qalmadan öncə mütləq bir ginekoloq müayinəsindən keçsinlər. Çünki hamiləlikdən, yəni xanımların əksəriyyətinin, özəlliklə irəli yaş xanımların hər hansı xronik xəstəliyi ola bilər və bu xəstəlik səbəbilə dərman istifadə edə bilər və bu dərmanların bəzilərinin hamiləlikdə istifadəsi tamamilə əks göstərişdir. Yəni, əgər xanım hamilə qalmadan öncə həkimə müraciət edərsə, həkim uyğun ixtisas həkimi ilə bərabər uyğun olarsa həmin dərmanın kəsilməsi və yaxud da hamiləlikdə daha təhlükəsiz dərmandan əvəz olunmasını təklif edə bilər və biz hamiləlikdə qorxduğumuz ağırlaşmaları, yəni yaşamamış olaraq. Hətta bəzən biz hamiləlikləri bu istifadə olan dərmanlardan dolayı kəsmək məcburiyyətində qalırıq. Məsələn, ən çox istifadə olan sivilcələr səbəbilə istifadə olunan, yəni dərman adı deməyim, amma yüksək A vitamini içərdiyinə görə, məsələn, o dərmanın hamiləlik müddətində istifadəsi və yaxud istifadə etdiyi zaman xanım əgər hamilə qalarsa, yəni 100% hamiləliyin pozulması tibbi olaraq göstərişdir. Çünki uşaqda ciddi ağır anomaliyalara səbəb ola bilər və yaxud da epilepsiya səbəbilə ana hər hansı bir antiepileptik dərman istifadə edərsə, hansı ki hamiləlikdə əks göstərişdir, o hamiləliklər və yaxud antidepresantlar, yəni onların hamiləlik kateqoriyası arzu olunmaz olduğu üçün, yəni istəmədiyimiz kateqoriya olduğu üçün, yəni o hamiləliklər yəni belə deyim də sonlandırılmaq məcburiyyətində qalmış. Bir sualım var. Onda axı epilepsiya dərmanları bu həyatı vacib göstərişi olan dərmanlardır. Yəni onda siz o epilepsiyadan əziyyət çəkən xanımlarda o hamiləliyi necə idarə edirsiniz? Epilepsiya əleyhinə dərmanların bir qrupu hamiləlikdə güvənli bir şəkildə istifadə oluna bilər. Ona görə də əgər xanım hamiləlik öncəsi ginekoloqa başvurarsa, o dərman dəyişdirilir və bəzi epilepsiya dərmanları var ki, onlar vücudda ciddi folturşusu əksikliyi yaradır. Ona görə də əgər o dərmanlar istifadə olunursa, hamilə xanım hamilə qalmadan öncə və yaxud hamilə qaldığı zaman yüksək doz folturşusu məsləhət görür. Çünki bu dərmanların bəziləri, bir qrup dərmanlar, antiepileptik dərmanlar,
uşaqda sinir borusu defektində, yəni spina bifida dediyimiz Bəli. Anomaliya səbəb ola bilir. Ona görə də normalda biz hər gün bütün sağlam xanımlara hamiləlik planlamadan 3 ay öncədən başlamaq şərti ilə özəklə ilk 12 həftədə fotursu 400 mikroqram məsləhət görürük. Amma həmin bu antiepileptik istifadə edən xanımlarda 5 miligram, yəni daha yüksək dozada daha və yaxud daha öncədəndən spina bifida uşaq doğubsa, yəni sinir borusu defekti olan uşaq dünyaya gətiribsə, onlarda daha yüksək fotursu məsləhət görülür. Deməli, siz sadaladınız yüksək riskli. Bəs deyirsiniz yüksək riskli və yüksək riskli və riskli hamiləlik. Bəs bizdə riskli hamiləliklər nədir? Aha. Onları necə təqib edirsiniz? Yüksək riskli, təbii ki, risk və yüksək risk. Riskli olduğu zaman, yəni ən az bir ədəd ya ananın hər hansı ekstra genital xəstəliyi olması və yaxud da ananın obstetrik anamnezində, yəni hamiləlik belə deyim hekayəsində daha öncədən deyəlim ki, ana düşük edib və yaxud erkən vaxtına qabaq doğuş keçirib və yaxud da ki, doğumda qanama keçirdib. Yəni bu kimi durumlar varsa biz buna riskli hamiləlik deyirik. Ən azından bir risk qrupu varsa, yəni bir risk faktoru varsa. Amma deyəlim ki, məsələn ana daha öncədəndən bir ölü doğum edib, amma eyni zamanda ananın yüksək təzyiqi və yaxud yüksək şəkəri var. Bu artıq yüksək riskli hamiləlik qrupuna daxil edilir. Yəni bütün xanımlar, özəklə riskli hamiləlik gözlənən xanımlar mütləq hamilə qalmadan öncə ginekoloqa müraciət etməlidir və hamiləliyi daha kontrollu bir şəkildə olunmalıdır. Biz normalda ilk hamiləlik müayinəsini 6 həftədə təxminən belə deyim adət gecikməsindən sonra 1 həftə 10 gün içərisində mütləq xanımların belə deyim müayinə olunmasını tövsiyə edirik və hamiləlik müayinəmiz 30 həftəyə qədər aylıq, 30 həftədən sonra 36 həftəyə qədər 2 həftədə bir, 36 həftədən 41 həftəyə qədər, yəni belə deyim 36 həftə 38-39 həftə arası həftəlik, ondan sonra artıq duruma görə həkimin tərcihinə görə 3 gündən bir şəklində olmalıdır. Amma riskli hamiləliklərdə biz bu aralıqları daha sıx tuturuq. Məsələn, deyək ki, xanımda HS hamiləlikdir, qanama təhlükəsi var. Yəni, biz bunu bir ay sonra müayinəyə çağıra bilmərik. Yəni, daha sıx aralıqlarla. Yəni, onu artıq müayinə edən həkim bu aralığı təyin edir ki, hansı aralıqlarla müayinəyə çağırmalıdır. Və bu hamiləlik zamanı aparılan müayinə üsulları, ultrasəs müayinəsi, Doppler müayinəsi, genetik testlər edirsiniz. Orada nə fərqlilik var? Burada deməli öncəki hamiləlikdəki risk ananın anamnezindəki risklərə görə biz müayinələri dəyişdirə bilərik. Bütün hamilələrə ilk 12-14 həftə arası ikili tarama testi edirik. Yəni uşaqda Down sindromu və bu sindrom kimi daha 13-18-21-ci xromosomlarda patologiya olub olmadığını müəyyən etmək üçün ikili tarama testi olunur. 11-14 həftələr arası. Amma deyəlim ki, ananın evdə daha öncədən Down sindromlu çocuq, yəni uşağı var evdə və yaxud da ki, yəni sindromik uşaq səbəbilə hamiləliyi sonlandırılıb. Yəni bunun anamnezində bir xromosom anomaliyası var. O zaman biz bu xəstələrə yəni ikili tarama testini etmirik. Çünki ikili tarama testi screening testidir, tarama testidir. Yəni o diaqnostika testi deyil. Biz ikili tarama testinə görə nə hamiləliyi sonlandırmırıq. Sadəcə olaraq ikili tarama testində risk gələrsə biz daha invaziv test, yəni amniosintez, kordosintez dediyimiz daha invaziv testləri edirik. Yəni uşağın döyləni mayesindən alıb xromosom analizinə göndəririk. Yəni ananın əgər öyküsündə deyelim ki, məsələn riskli hamiləlikdirsə, bunun daha öncədəndən xromosom anomalili bir uşaq öyküsü varsa, biz bu ikili tarama testini etməyib 16-cı həftəni gözləyib 16-cı həftədə direkt amniosintez edirik. Yəni daha dəqiq belə deyim də müayinə üsulunu seçməliyik. Bundan əlavə, məsələn, əgər ana əgər aşılı kilolusa, obezdirsə, artıq çəkisi varsa, biz normalda sağlam hamilələrdə 24-28 həftələr arası şəkər yükləmə testi edirik. Yəni anada gestasional diabeti hamiləlik dövründə ortaya çıxan şəkəri ortaya qoymaq üçün şəkər yükləmə testi edilir. Bu bütün hamilələrə 24 yaşdan yuxarı heç bir riski olmayan xəstələrə, hamilələrə məsləhət görülən testdir. Amma ananın əgər artıq çəkisi varsa və yaxud daha öncəki hamiləliyində yəni və yaxud ana deyək ki, polikistik yumurtalıq sindromu var və pozulmuş qlukoz intoleransı var, gizli şəkər dediyimiz durumu var. O durumda biz artıq 24 həftəni gözləmliyik. 24 həftədən daha öncə biz xəstəyə şəkər yükləmə testi etməliyik. Çünki 24 həftəyə qədər artıq durum biraz gecikmiş olur. Yəni bu durum nəzərə alınmalıdır. Məsələn, burada artıq testin önəmini, yəni biz testin vaxtını önə çəkmiş oluruq.
və yaxud rezus uyğunsuzluq olan xəstələr misal üçün. Əgər bir xanımda qan qrupu neqativdirsə, həyat yoldaşının qan qrupu pozitivdirsə, hamiləliyin 28 həftəsində rezus uyğunsuzluğuna qarşı bir müəyyən bir iynə var. Yəni o iynə vurulur hamiləliyin daha təhlükəsiz keçməsi üçün. Amma deyelim ki, anada ilk 3 ayda qanama oldu və yaxud da ki 20 həftədə, 25 həftədə bir qanama durumu yaşandı. Biz iynəni 28 həftəyə qədər ərtələyə bilmərik. Artıq qanama olduğu 72 saat ərzində biz o iynəni tətbiq etməliyik. Yəni xəstəyə görə belə deyim də yanaşma dəyişir. Aydındır, təşəkkür edirəm. Bəs belə bir o diabet xəstələrinə, şəkərli xəstələrinə, ümumiyyətlə şəkərli diabeti olan hamilələrin evladlarında gedişat necə olur? Onlarda şəkər olma və ümumiyyətlə uşağın kilosunda nə dəyişikliklər olur? Şəkərli diabeti olan analar iki qrupda olur. Yəni daha öncədən şəkəri olub hamilə qalanlar və yaxud daha öncədən şəkəri yox, amma hamiləlik dönəmində ortaya çıxan şəkər. Yəni buna görə durum dəyişir. Əgər ananın deyək ki, daha öncədən şəkəri varsa və ana şəkər əleyhinə antidiabetik tabletka dərmanlar qəbul edirsə, biz bunu hamiləlik dönəmində dayandırırıq. Çünki o da plasenta yolu ilə uşağa keçdiyinə görə uşaqda doğum ağırlığının aşağı olmasına, yəni daha aşağı çəkilib uşağın dünyaya gəlməsinə səbəb olur. Çünki uşaqda da qlukozun səviyyəsini azaldır anada olduğu kimi. O durumda biz insulin terapiyasına keçirik. Biz deyil, endokrinoloqlar təbii ki. Amma şəkər özü anada, hamilədə və yaxud uşaqda nə kimi fəsad yarada bilər. Şəkər yüksəkliyi, anada demək, şəkərin yüksəlməsi uşaqda da deməli yüksək şəkəri ana bətnində qan səviyyəsi, qanda qlukozun səviyyəsinin artmasına səbəb olur və bu uşaqlar əsasən yüksək doğum ağırlıqlı, yəni öz yaşına görə daha yüksək çəkili doğulurlar. Yəni 4 kilo yarım, 5 kilo və ya daha üzərində. Hətta kontrolsuz gedərsə 6 kilo və üzərində doğula bilərlər. Ona görə də bu şəkər xəstəliyi olan yəni analar daha yaxın həkim təqibində olmalıdır və burada təbii ki ananın belə deyim də maariflənmə səviyyəsi də çox əhəmilidir. Çünki anaya müəyyən şəkər təqvim şkalası verilir və gündəlik şəkərlərini ölçməsi istənir. Yəni burada ananın üzərinə böyük yük düşür, yəni iş düşür. O mütləq qan şəkərlərini yəni nəzarətdə saxlaması üçün bu şəkər ölçüb yazmalı və öz həkiminə təqdim etməlidir. Bundan əlavə şəkər yüksək olduğuna görə həmin bu analarda çoxsulluq, yəni amniyon mayesinin həddindən artıq artması, polidramnioz dediyimiz durum çox sıx rastladığımız durumdur. Bunun da nə kimi fəsadı ola bilər? Amniyon mayesi yəni uşağı travmalardan qoruyan bir mayedir, amma o mayenin həddindən artıq çox olması uşaqlığın normadan daha artıq gərilməsinə, yəni deyək ki, məsələn, hamiləlik 25 həftədir, amma uşaqlıq 30 həftəlik hamiləliyə uyğun olacaq. Üçündə də böyük uşaq təbii ki. Uşaqlığın daha çox gərilməsinə, bu da yəni vaxtından qabaq doğuşa, döləni mayenin axmasına və vaxtından qabaq doğuşa səbəb ola bilər. Vaxtından qabaq doğuşda həmin uşaqların yəni müəyyən həyati risklər törədəcək. Təbii ki, doğuş həftəsindən asılı olaraq, yəni nə qədər erkən və ağır yen doğan olursa, onun gətirdiyi risklər də daha çox olur. Yəni bu uşaqlarda həm tənəffüs problemi, həm beyinlə bağlı, gözlə bağlı yeni doğanın retinopatiyası kimi durumlar, yəni sıx rastladığımız durumlardır. Bundan əlavə həmin xanımlarda şəkər, kontrolsuz şəkər olan qadınlarda təbii ki, hamiləlikdə çəki də aşırı dərəcə çəki alacaq və bunlarda təbii ki, keysəriyyə oranı da artacaq, yəni cərrahi yolla uşaq dünyaya gətirmə oranı da artacaq, çünki bunlarda çəki normadan çox olduğu zaman normal doğuşu çətinləşir və yəni təbii olaraq bu da özünə bərabərində müəyyən risklər gətirir. Hörmətli tamaşaçılar, bir daha qeyd edim studiyamızın qonağı Livanada Hospitalının uzman mama ginekoloqu doktor Aynurə Həmidovadır və bizim mövzumuz riskli, yüksək riskli hamiləliklər və onların idarə olunmağıdır. Bəs idarə olunmaq deyirik. Yəni hamiləlik necə sonlanır? Təbii doğuşdan yoxsa bir mənalı olaraq cərrahiyyə ilə? Yəni burada belə deyim də bir mənalı hamısını keysəriyyəyə almaq doğru bir yanaşma deyil. Təbii ki bunu etmirik. Burada yəni öncədən var olan hamiləlikdə gedişatı boyu risk faktorları önəmlidir. Məsələn, deyelim ki xəstə diabetikdir və bəbəyin doğum çəkisi çoxdur. Yəni normadan artıqdır və biz müayinə zamanı, çanaq müayinəsi zamanı baş çanaq uyğunsuzluğu görürük. Yəni bu uşaq bu çanaqdan çıxmaz. O durumda təbii ki keysəriyyəyə müraciət etməli oluruq. Və yaxud bəzi durumlarda məsələn deyelim ki, məsələn anada yəni gücənmənin əks göstəriş olduğu müəyyən durumlar var. Gözlə bağlı ola bilər bu durum və yaxud beyinlə bağlı ola bilər. Bu durumlarda təbii ki biz keysəriyyə ilə yəni
doğumu üstünlük verməli oluruq, həm uşağın, həm ananın həyatı üçün. Və yaxud da deyelim ki, anada çox yüksək təzyiq var və biz müayinə zamanı müəyyən edirik ki, ananın doğuş yolları və yaxud uşaqlıq boyunu doğuma hazır deyil hələ və biz bir an öncə hamiləliyi sonlandırmalıyıq. Bizim üçün vaxt burada önəmlidir, çünki uşaqda deyək ki, distres vəziyyət var, uşağın artıq ürək döyüntüləri azalıb, uşaq ana qarnında belə deyim də, ciddi bir şəkildə təhlükə yaşayır. Belə olan halda təbii ki, biz əsasən belə deyim, keysəriyyəyə doğuma üstünlük verməliyik. Burada həm ananın, həm uşağın həyatı önəmli olduğuna görə. Bəs qan azlığı, anada anemiya varsa, burada hazırlıq necə gedir, əməliyyat önü və ya təbii doğuş? Yəni, burada yanaşma necədir? Qan azlığının burada səbəbi təbii ki, hamiləlik boyunca araşdırırıq. Əgər qan azlığı, deyelim ki, hemoqlobin səviyyələri, məsələn, çox kritik deyilsə, əsasən Azərbaycanda yəni, qan azlığının xanımlar arasında, hamilələr arasında daha çox gördüyümüz dəmir əksikliyi anemisidir. Bunu yani biz özümüz dəmir preparatları təyin edərək, təbii ki, qanda digər parametrələrə də baxaraq ortaya qoyduq ki, bu dəmir əksikliyi anemisidir. Bunu biz özümüz dərman müalicəsi ilə müəyyən belə ya iynə formasında ya tablet formasında onu düzəldirik. Amma yani biz bildiyiniz kimi talasemiyaya görə Azərbaycan endemik ölkələrdən biridir. Talasemiyaya da çox sıx rastlayırıq. Burada da təbii ki, talasemiyaya yanaşı əgər xəstədə qan azlığı da varsa, qan azlığını müalicə edirik. Onsa biz bildiyiniz kimi talasemiyanı korreksiya eləməyimiz mümkün deyil. Yəni, burada keysəriyyə zamanı qan itkisi daha çox olduğuna görə biz anemiyası olan xanımları, təbii ki, biz doğum öncəsində bu anemiyanı düzəldirik əlimizdən gəldiyi qədər. Hamiləlikdə qan transfuziyası bizim arzu etmədiyimiz bir prosedurdur. Yəni, mümkün qədər onu istifadə etmirik, əgər qadının həyatı təhlükəsi yoxdursa. Xanımlarımızın da əksəriyyəti şükürlər olsun ki, yəni qadın məsləhətxanaları var, çox xanımlarımızın əksəriyyəti maariflənmə səviyyəsi çox yüksəkdir. Ona görə də onlar demək olar ki, yəni təqibsiz hamilə yoxdur. Əksəriyyəti hamiləliyin başından bəri sonuna qədər müəyyən həkim təqibində olur, həkim kontrolunda olur. Yəni anemiya, çox dərin anemiyalara demək olar ki, rastlamırıq. Varsa da doğum öncəsi düzəldilir və yəni xəstənin durumuna görə doğum qərarı verilir. Hansı doğum şəkli artıq xəstənin və uşağın durumuna görə qərar verilir. Yəni anemiya bizim üçün doğum şəkli seçməyimiz üçün bir kriteriya deyil artıq. Aydındır, təşəkkür edirəm. Bir də önləyə bilərikmi, ümumiyyətlə bu risk qrupundan çıxarda bilərikmi xəstəni? Bilirəm, əlbəttə bu çətində, əgər anadan vaxtı ilə artıq xroniki problemləri varsa. Yəni, sizə müraciət edən hamilə neçə həftəsindən müraciət etməlidir və sizin yanaşmanız fərdi olaraq necədir? Önləyə biləcəyimiz məsələlərdən biri birinci növbədə xanımların maariflənməsidir. Mən tövsiyə edərdim ki, yəni arzu edərdim ki, xanımlar bizim üçün kritik olmayan yaş aralığında hamiləliyi yaşasınlar və onu yəni belə deyim də ailə planlamasını o yaş aralığında eləsinlər. Bizim üçün bu nədir? 18 yaş 35 yaş arası. Yəni 18 yaşdan öncə hamilə qalmaq o da yəni riskli sayılır. Eyni zamanda 35 yaşdan sonra 18 yaşdan öncə niyə risklidir? Çünki bu dönəmdən öncə hamilə qaldığın zaman hamiləliyin gətirdiyi yüksək təzyiq və düşük doğurma ağırlıqlı uşaq doğurma sayı artır. Eyni zamanda 35 yaşdan sonra xanımlarda ekstra genital xəstəliklər, şəkər, təzyiq, zob, müəyyən digər xəstəliklər də baş qaldırdığına görə hamiləliklə bərabər bunların gedişatı daha da ağırlaşa bilər. Yəni, yaş aralığına önəm versinlər yəni xanımlar. İkinci, birinci növbədə müraciət elədiyi zaman hamilələr bizə mütləq fol turşusu başlayır xanımlara. Yəni, biz fol turşusunu başlamaqla sinir borusu defektini, eyni zamanda bəzi ürək kusurlarının önünə keçmiş oluruq. Əvvələr biz 12 həftəyə qədər fol turşusunu tövsiyə edirdik, amma artıq son yayınlar 26 həftəyə qədər hətta fol turşusunun istifadəsini tövsiyə edir. Çünki sinir borusu defektinə yanaşı ürək kusurlarının da qarşısını aldığı artıq tədqiqatlarda nəticəsində yəni ortaya qoyulub. Yəni, bunu önləyə bilərik. Xanımın istifadə elədiyi dərman preparatlarını mütləq bir şəkildə yəni bunu düzənləyə bilərik və ən önəmlisi yaş. Çox təşəkkür edirəm. Vaxtımız çox təəssüf ki, sona yetdi. Bir daha sizi studiyamızda gözləyirik. Mövzumuzu davam edək. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, studiyamızın qonağı Livanada Hospitalının uzman mama-ginekoloqu doktor Aynurə Həmidova idi.